il boyu görürük ki sizin üzerinize konkret olarak ben sizi nəzərdə tuturam. Sizin üzerinize o dediğiniz canlılarına 10-15 nəfər baxan kanallar olsun, saytlar olsun, jurnalistler olsun durmadan hücum çekirlər. Sanki sizi bir belə deyim, mişen götürüblər. Ne geldi danışırlar? Tək ki hakimiyyətə xoş gəlsin, tək ki mən də Sevinç Osman qızına bir daş attım deyə bir sanki yarışa çıxıblar. Səhv eləmirəmsə bu il idi. Xədicə İsmayılın belə bir fikri var idi ki, deməli müsahibəsində demişdi ki, xaricdən grant alanlar 44 günlük müharibədə grant verənlərin əmrini yerinə yetirirdilər və hakimiyyət də bu tezisi, bu fikri götürüb əməlli başlıq eləmişdi. Və mənim üçün şəxsən özümə maraqlıdır. Sizə qarşı istifadə edilən bu fikrə sizin münasibətiniz, niyə görə sizin həmkarınızın işlətdiyi bu fikir konkret olaraq sizlərə şamil olundu, sizlərə qarşı istifadə olundu? Biz əvvəla mən ayırardım bu mənə hücum edənlərlə Xadicə İsmayılı. Çünki mənə hücum edənlər biz bir nəyə görə hücum edirlər. Mən çox vaxt heç onları şərəfləndirib cavablandırmıram da. Çox az hallarda mən kiminsə hücumunu cavablandırıram. Doğrudan da bir iki dəfə ancaq belə hal olub. Çünki bu reallıqdır ki, sən cavablandırırsansa o adam da kart blanş alır ki, görsüz işlədi. Elə çünki məqsəd də odur ki, işləsin. Xədicə xanım, İsmailın mən doğrudan da belə bir müsahibəsini xatırlayıram, yaxud müsahibəsindən çıxarışı xatırlayıram. Orada deyir ki, bəs 44 günlük müharibədə grant alanlar. Açığı mən razıyam onunla ki, doğrudan da 44 günlük müharibədə grant verənlərin hər halda 1-2, hətta 3 misal bax mənim indi ağlıma gəlir ki, doğrudan da belə bir hal olmuşdu ki, intervensiya, grant verənlər müraciət edirlər ki, siz yəni çalışırsınız ki, sülhə gəlsin adamlar, müharibəni qızışdıran tezislərlə çıxış etməyin və s. Və mən açıq üstə etiraf edim ki, mənim üçün mən o vaxtı Allahıma şükür etdim ki, mən heç kəsdən grant almıram. Çünki mən o vaxt gözüm heç kəsi görməyəcəkdi də deyərdim ki, boşunuza dəysin grantımız, siz kimsiniz ki, mənə nəsə deyirsiniz, biz torpaqlarımız azad olunur və s. Yəni, həqiqətən bu baxımdan mən buna sevinirəm ki, günü bugün də mən grant almıram. Yəni, mənim grant alanlara münasibətim pis deyil. Amma mən özüm almıram və yəqin ki, bu özü də qanun uyğunluqdur. Çünki grant verənlər də başa düşürlər ki, qarşısındakı adam kimdir, sizin dediklərinizdən oturub duracaq mı və s. Yəni, əslində, grant alırsa nəyisə işlətmək üçün də. Məsəl üçün, tutalım, nə bilim, gender məsələlərini işıqlandırmış. Məsəl üçün deyirəm də. Burada pis nə var ki? Amma bəla burasındadır ki, sən gender işıqlandırırsın, amma sabahları sənə gəlib, elə ya genderlə bağlı, yaxud da müharibə gedir, istifadə edib sənə nələrsə deyəcəklər. Yəni, bu baxımdan mən Xədicə xanım düşünürəm ki, hardasa həqiqət var onun dediyində ki, amma açığı mən özüm uzağam Azərbaycanda grant alanlardan. Mən bilən Xədicə xanım bu sektora daha yaxındır. Və bildiyimə görə bugün özü də o grantla işləyən bir layihənin rəhbəridir. Ona görə o yəqin ki, məndən daha çox bilir, əgər bunu deyirsə. O başqa məsələ ki, hakimiyyət bundan istifadə etdi və onun dediklərini çevirdi mənə qarşı, qənimət Zahidə qarşı. Ki, bəs sən demə Xadicə İsmayıl Osman qızını ifşa etdi. Amma hamı bilir ki, mən heç kəsdən grant almıram. Yəni, grantı gizlətmək mümkün deyil. Grantın varsa, işçilərin var, nə bilim, müxbirlərin var, mühasibin var, nə bilim və s. və ilaxır. Biz də bayaqdan sizinlə danışırıq ki, biz bir adamlıq layihədir bu. Hara getdi? Grant heç vaxt bir adama verilmir. Grant o təşkilata verilir ki, onun mühasibi ayrı olsun, mühasibatı ayrı olsun, nə bilim, işçiləri olsun və s. Yəni, bu baxımdan bu hakimiyyət yenə də öz işini gördü, kontekstdən çıxartdı və faktiki olaraq güya ki, biz 44 günlük müharibədə biz qrant işləmə. Amma bilirsinizmi, Azərbaycanda 44 günlük müharibədə kim, adamların interneti olmaya bilər, onlar bəlkə izləmirdilər, xəbərləri yoxdur. Amma siz də biz də 44 günlük müharibədə durmadan işlədik. Mən həyatımda etmədiklərimi etdim 44 günlük müharibə dönəmində.
Mən özüm iyana topladım. Mən özüm ingilis dilində biz bir səhifə açdıq. İngilis dilində biz durmadan verilişlər etdik. Amerikalı jurnalist Joan Lisowski ilə bərabər. Heç vaxt eləmədiklərimizi edirdik ki, bu məxsus, bunlar hələ də qalır. Yəni, hakimiyyət də bunu çox gözəl bilir. Məsəl üçün, Joan Lisowski indi də mənim Instagramımda qalıb Gəncə şəhərinin raket atəşinə tutulması ilə bağlı videosu. Ürəyim ağrıyır, Gəncəni siz necə, Gəncə sivilizasiyadır, siz bunu necə edə bilər? Yəni, biz bunları hamısını etdik. Əslində, bizi özümüzü tənqid edirdilər. Bizim beynəlxalq təşkilatdakı dostlarımız mənim adımı da çəkirdilər ki, biz onlar nə bilim milliyyətçilik edirlər. Bu milliyyətçilik deyildir, amma bu bizim torpaqlarımız azad olunurdu. Bunun uğrunda mübarizə gedirdi və biz vətəndaş borcumuzu yerinə yetirdik. Biz ordumuzun yanındaydıq. Məsəl üçün, sabah Ermənistan ərazisində gedəcəksə bu mübarizə, bu müharibə, mən eynisini etməyəcəm. Mənim torpağımda gedir, mənim əskərim mənim torpağımı azad edir, mən ona görə öz əskərimin yanındaydım. Ona görə hakimiyyət bilərəkdən yenə də o Xədicə xanımın sözlərini kontekstdən çıxartmaqla, güya ki biz ordumuzun yanında olmamışıq, güya ki biz bax belə nələrsə demək. Yəni, bilirsiniz, bir var bilmərəkdən yalan demiş olarsan, bir də var ki qəsdən. Çox gözəl bilirlər biz necə işlədik. Çox gözəl bilirlər ki, mən böyük televiziyaların görmədiyi işi görürdüm. Bax, o ingilis dilində verilişlər, məsəl üçün, Kəlbəcərlə bağlı, Laçınla bağlı, müharibənin gedişi dönəmində, necə ermənilər od vururlar bizim evlərimizə çıxıb gedib. Bunları edən bu verilişlər ingilis dilində, məsəl Osman Qızı kanalında gedib. Bəlkə mən onu bir playlist edib, təzdən qaytarım, onların gözünə soğaq ki, ay, əcəblər, bu qədər yalan danışmayız da. Amma hər halda, yəni, kimin kim olduğu, mən düşünürəm ki, doğrudan 44 günlük müharibədə özünü bir üzə verdi və qayıtsaq, resursla mən bunu daha yaxşı edə bilərdim. Amma təcrübə göstərdi ki, ürək istəyəndə resursuz da edə bilirsən. Necə ki, biz edirdik də, pulsuz. Bax, Amerikalı jurnalistlə bərabər səfirləri çıxardırdıq. Nəbim, Tom Duvalla bizim toquşmamış olmuşdu həmin o 44 günlük müharibədə. Və biz yenə də, mən o vaxtdan Tom Duvalla müsahibə etməmişəm. Mən heç bilmirəm, mən ona müraciət etsəm, o mənə müsahibə verər, yoxsa verməz. Mən hesab edirəm ki, mən onu deməliydim və dedim. Tom Duval onda yalan danışırdı, erməni pərəst mövqə tutmuşdu və mən onu deyirdim. Rişid Kazlar içlə bizim bir qarşıdırmamız olmuşdu. O dedi ki, mən bilmirdim. Amma o deyəndə ki, bəs ermənilər, nə bilim, evlərinə od vurulub. Mən dedim ki, bilirsiniz nə var? Ermənilər, azərbaycanlılar oradan çıxanda açarını qapısının üstündə qoyub gedənlər var idi. Bu günləri ermənilər o evləri tikməyiblər, amma od vurub çıxıb gedirlər. Amma Kazlar heç bilirsiniz, məntiqli adamdır, rasional adamdır, o bugün də bizim kanalda çıxış edir və s. Yəni, biz, bizə deyilən, atılan o böhtanlar ki var, onlar əlbəttə yalandır. Mən məsələn, hətta müharibədən əvvəl də xatırlarım ki, Georgetown Universitetində bir müzakirə var idi Qarabağla bağlı. Mən orada çox yaxşı çıxış etmişdim. Hətta o tədbiri bağlayan, o tədbiri aparan Amerikanın Gürcüstanda sabiq səfiri idi. O hətta mənim çıxışımdan sonra dedi ki, bizim də orada konfrontasiyamız oldu erməni nümayəndə ilə, Paşinyan hakimiyyəti nümayəndəsi idi. Və o qarşı durmadan sonra o səfir gah ona deyirdi ki, bəsdir, gah mənə deyirdi ki, bəsdir. Biz yenə atışırdıq da. Və axırda o mən yekun çıxışı ki etdim, o dedi ki, mən buna əlavə edəcək heç nəyimiz yoxdur. Bax, bu tonlarla biz bitirək. Mən orada da demişdim ki, Paşinyan odla oynayır. O nə haqla gəlir Şuşada o məsəkəni göstərir. O bilsin ki, Azərbaycanda bunları görürlər və səndən çox narazıdırlar. Sən provokasiyayla məşğulsan, sən bunu etməməlisən. Şuşa işğal altındadır, Şuşa heç vaxt erməninki olmayıb və olmayacaq da. Və mən bunu bu tədbirdə hələ 44 günlük müharibədən əvvəl demişdim. Bunun videosu da var və həmin tədbirdə hökumətin də nümayəndəsi iştirak edirdi. Çünki gəlib dərhal başlıq çıxartmışdılar ki, Osman qızı erməni ilə bir yerdə oturub. Mən erməni çağıran mən deyiləm, mən bu tədbirdə yalnız qonaq kimi gəlmişdim, bu Qafqazda vəziyyət idi. Bəs mənim erməniyə dediklərimi sən niyə görə işıqlandırmırsan? Yəni, bilirsiniz, bunlar hamısı o qədər qəsdən yalandır ki,
Əlbəttə onlar başa düşürlər ki, Osman qızı və mənim kimi digərləri, o vətənpərvərlər, qanın damarlarında Azərbaycanlı qan axanlar, onlar heç vaxt Azərbaycana xəyanət etməyəcək. Onlar bunun çox gözəl fərqindədirlər. Və ona görə də onların məqsədi odur ki, bizi xain kimi göstərmək. Ki adamlar bizdən üz döndərsinlər. Bize olan inanlarını itirsinler. Her şey bunun etrafında kurulu. Bu tesadüf değil ki o haini tanı. Neye göre mes haini tanı? Çünkü bilir ki der clean cleanım da der kimin ne güçlü tarafı varsa onunla vurursan. Çünkü onlar bilirler ki dünyasında mesela Osman kızı hiç vakit Azerbaycan'a hıyanat etmez. Ve ona göre de her megamında çevirmeye, kontekstten çıkarmak, onun öz sözlerini özüne karşı işletmek ki kimlerdese böyle bir yanlış teessürat yaransın ki bu haindi. Mən hərdən YouTube platformasının yaranmasını ümumiyyətlə hətta çox sevinirəm. Niyə görə? Çünki dəfələr olub ki, yazılı tarixdə bizim arxivlərə girişimizi qadağan ediblər, materialları gizlədiblər, xalqın qəhrəmanlarını xalq düşməni kimi qələmə veriblər. Mən bu günlərdə bir təqdimatda oldum. Sonmaz o ki, bir neçə tarixi şəxsiyyət barədə elə bir fikirlər dedi ki, mən görürəm ki, bu dəqiqənin özündə həmin şəxslər barədə əməlli başlı xalq düşməni kampaniyası gedir və çox yaxşı oldu ki, YouTube var və bax siz deyirsiniz ki, mən həmin günlərdə bu mübarizəni aparırdım öz sahəmdə, öz pozisiyamda və istənilən sıravi Azərbaycan vətəndaşı çox asanlıqla girib bunu yoxlaya bilər, həmin gün baş verənləri özü şahidi ola bilər və onun da şahidi ola bilər ki, bugün Azərbaycan hakimiyyətinin düşmən deyə təqdim etdiyi Sevinc Osmanqızı və digər dostlarımız bu mübarizəni öz belə deyim, səngərində aparan anda Azərbaycan dövlətinin, Azərbaycan hakimiyyətinin kifayət qədər səfirləri gizlənmişdilər. Və biz onlardan o mübarizəni gözlədiyimiz anda onlar çəkilmişdilər kənara, gizlənmişdilər və mübarizəni kim aparırdı? Hakimiyyətin düşmən təqdim etdiyi şəxslər. Çünki onlarda vətənpərvərlik hissi sonsuzdur. Bilirsiniz, əslində bu tarixdir. Deyir, tarixdən sözləri çıxartmaq mümkün deyil də. Mən nə etmişəm 44 günlük müharibədə? Bu videolarda qalıb. Mən əminəm ki, zaman gələcək, kimsə bunlar üzərində diplom işi işləyəcək, nə bilim. Bunlar tarixdir, nələr baş verib. Özə mən bunların bir qismini ingilis dilində eləmişəm. Və mən bu qədər resurssuz danışıram, amma məsəl üçün elə adamlar var ki, onlar milyonlarla dollarlıq resursla almaq mümkün deyil. Məsəl üçün bayaq sizin elə adlarını çəkdiyim Kazlar iştirak edib orada, ABŞ-ın Bosniyada və Azərbaycanda səfiri, yaxud Ələkbər Aleks Raufoğlu. Bu adam gəzən sərvətdir də. Onun siz baxın Azərbaycanın xeyrinə apardığı həmin o təbliğat 44 günlük müharibədə ona hansı qiyməti qoymaq olar, hansı pulla almaq mümkündür? Mümkün deyil də. İndi mən qarşılıqlı sual vermək istəyirəm. Bəs onlar nə etdilər 44 günlük müharibədə? İngilis dilində bir veriliş mənə göstərsinlər, 10 veriliş mənə göstərsinlər. Mən heç olmazsa azından bir 20 veriliş etmişəm də İngilis dilində. Müharibə dönəmində. Onlar da birisini mənə göstərsinlər ki, biz də 44 günlük müharibədə bunu etmişik. Bilirsiniz, bu resurslardan İlham Əliyev Münxen'de bir təhlükəsizlik konferansına çıxış edirdi. Deməli, yaxşı da debat idi. Yəni, Paşinyan Əliyev debatıydı. Artıq bitmişdi debat. Mən nə bilim kofemi içdim, mən nə bilim xəbərlərə baxdım və s. Şərhləri oxurdum, kiməsə cavab verdim. Sonra gəldim rahat rahat, qoydum qabağıma o debatı. Bir nəfəsə hamısını bir saatı tərcümə elədim. Üstündən 2 sutka keçib, hələ də o debatı Azərbaycana göstərmirlər. Təsəvvür edirsiniz? Yəni, o milyonların müqabilində bunlar bunu yetişdiriblər də. Bir ingilis dilində sinxron tərcümə edə bilən, sözünü deyə bilən bir komanda yarada bilməyiblər. Mən heç nədən, mən indi istəmirəm mən kəlməsini işlədim, biz deyək də, yarada bilirik də. Giovanni de Soski illərin, Amerikan illərin jurnalisti veriliş aparır, pulsuz. Alex Raufoğlu verilişə çıxır. Leyla Əliyeva verilişə çıxır. Arif Şahmarlı ingiliscə cavab verir. Kazlariç, Paul Gobel. Yəni, bunlar burada gedir də. Nə olsun ki, bizim resursumuz yoxdur. Mən indi bir azaltmışam ingilisində verilişləri. Çünki indi nə danışasan, hə?
Ama müharibə dönemde biz gösterdik, biz qüdrətimizi de gösterdik, gücümüzü de, kimin tarafında olduğumuzu da. Ama bunların yaratıklarını ben görmedim. Yoktur. Bugün de yoktur. Bugün de Azerbaycan'da informasiya agentliklerinden informasiya alan yoktur. İstehlak etmir heç kəs bunları. Ya, yaratmışsan, saxlayırsan da, nə bilim, apa, ərəb dilində, fransız dilində, ingilis dilində, heç kəs bunları almır, istifadə eləmir. 44 günlük müharibədə İtartas, yəni milli faciədir bu, İtartas və Anadolu agentliyi. İngilis dilində informasiya ancaq onlardan götürürdülər. Ya, əlbəttə ki, öz müxbirləri də, öz müxbirləri gələnlər. Nəsə dəyişim 44 günlük müharibədən sonra. Türk dilində nə bilim bir qlobal Türk yaradıblar, cəmaatın orada başını aldadırlar. Yəni biləcərdən o yana çıxa bilmirlər. Bu gün də yoxdur. Elçin bəy, elə bilirsiniz bu gün var. Azərbaycanı ingilis dilində informasiya verəcək kanal yenə də bu resurssuz bir adamın işlətdiyi Osman Qızı kanaldır. Acı reallıqdır. Amma bunun qarşısına heç nə çıxara bilmirlər. Bu arada fikirləşmək lazımdır.